Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindeki Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən Novruz Bayramı ilə əlaqədar olaraq 13-19 mart tarixlərində kənddən şəhərə yarmarkalar təşkil olunacaq. Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda keçiriləcək yarmarkanın təşkilində əsas məqsəd bayram günlərində vətəndaşların kənd məhsullarına artan tələbatlarını yerli və sağlam məhsullarla qarşılamaq, yerli fermerlər üçün alternativ satış kanalı təşkil etmək idi. Yarmarkalar ənənəvi ünvanlardadır. Mən qeyd edeyim, ünvanları Nərmanov rayonunda, Gənclik metrostansiyasının yaxınlığında, Binəqədi rayonunda, Süleyman Sani Axundov küçəsi 5B ünvanında və Xırdalan şəhərində, Heydər Əliyev prospekti 41A ünvanında yarmarkalar təşkil olunur. Yarmarkalar sabahdan etibarən artıq vətəndaşların xidmətində olacaq və martın 19-una qədər davam edəcək. Yarmarkanın keçirilməsində əsas məqsəd bayram ərəfəsində vətəndaşların bayram məhsullarına, kənd təsərrüfatı məhsullarına və qida məhsullarına olan artan tələbatını daha dolğun təmin etmək, eyni zamanda fermerlərin və qida istehsalçılarının məhsullarının satışına dəstək göstərmək məqsədilə alternativ satış kanalı yaratmaqdır. Və artıq bayrama qədər isə bizim yarmarkalar həftə sonları fəaliyyət göstərirdi. Sabahdan etibarən isə davamlı olaraq martın 19-una qədər yarmarka fəaliyyət göstərəcək. Yarmarkanın fəaliyyət saatı səhər saat 9-dan axşam saat 7-yə qədər nəzərdə tutulur və bütün bu saatlar ərzində vətəndaşlar yarmarkalara yaxınlaşaraq öz bayram bazarlıqlarını rahat şəkildə edə biləcəklər. Qeyd edək ki, təşkilatçı qurum tərəfindən bu ərazidə mütəmadi olaraq dezinfeksiya işləri aparılacaq və ziyarətçilərin sosial məsafəni qorumasına ciddi nəzarət olunacaq.